Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Bu gün həm dadı, həm də görünüşü çox gözəl olan nar salatı hazırladım. Nar salatı üçün mən yerkökü kartof, yumurta, toyuq filesi, qoz və nar dən istifadə etdim. Siz sövqünüzə uyğun Holland pendiri, e, konserv və qarıq dalısı da istifadə ed bilərsiniz. Hər bir ərzağı rəndədən keçirərək aralarına mayonez vuraraq üst-üstə yığacam. Videonu biraz tezləşdirdim ki, sizləri e, sizlər üçün yorucu olmasın. Əlbəttə ki, yığdıqca da duz, iyot vurmağı da unutmuram. Mayonezi de zövgünüze göre çok da daha çok da vurabilirsiniz. Eğer mayonezi sevirsiniz. Bizim ailede çok da mayonezi sevilmediği için biraz mayonezi az istifade ettim. thank you Mən salatın görünüşü hündür olsun deyə üstən yenidən ə, kartof ə, və döşəti, yerkökü rəndelədim ki, daha hündür, daha gözəl görünsün. Siz istəsəz ə, hər bir ərzaqdan bir qat da edə bilərsiniz. Sonda isə üzərini e, gördüyünüz kimi narla bəzəyirəm. Ümidvaram ki, resept sizin üçün faydalı oldu. Gördüyünüz kimi görünüşü çox gözəl alındı. Sizlər də hazırlayıb nüşədə bilərsiniz. Ərəyləri evet. açıram. Sizlər də öz düşüncələrinizi yazın. Siz olsuz necə edərdiniz? Və ya hətta ki hansı ərzağı əlavə etsəm daha dadlı olardı? Mənə də maraqlıdır. Sizlər də öz fikirlərinizi bildirin. Hələlik məndən bu qədər. Yeni videolarla, yeni reseptlərlə yenə qarşınızda olacağam. Sağ olun.